hoş gördük hər birinizi. Mən Gülşən sizi Azərbaycanın dördünə olan Güney və Quzey Azərbaycan ərazisinin hava məlumatı ilə tanış edəcəm. Azərin dördündə əsasən buludlava şərait hökm sürəcəyi gözlənilir. Cənub küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk olaraq başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada havanın hərarəti bir qədər artacaq. Temperatur müsbət 11-9 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Bu ərazidə temperatur gün ərzində müsbət 16 dərəcə olacaq. Təbriz bölgəsi. Tarixi paytaxtımızda havanın hərarəti müsbət 19 dərəcə olacaq. Ərdəbil ərazisi. Burada temperatur artacaq. Müsbət 12-7 dərəcə. Quzey Azərbaycan bölgələrinə nəzər yetirək. Naxçıvan ərazisi bu bölgədə müsbət 12-9 dərəcə hərarət olacağı gözlənilir. Dağlıq Qarabağ ərazisində hərarət müsbət 8-2 dərəcə olacaq. Mərkəzi rayonlarda müsbət 12-8, Güney ərazisində müsbət 13, Quzey ərazisində isə müsbət 7-3 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında əsasən buludlava şəraiti müşahidə olunacaq. Quzey küləyi əsəcək. Atmosfer təzyiqi 760 mm civə sunu təşkil edəcək. Rütubət ilik 68% olacaq. Havanın hərarəti isə müsbət 14-7 dərəcə arasında dəyişəcək. Bizi izləməyə davam edin. Sabaha qədər.